Deməli, dəyərli vətənlər, son zamanlarda fikir vermisiniz ki, xüsusən də son günlərdə hakimiyyət yönümlü xəbər saytları mı deyim, nə bilim, sosial şəbəkələr mi deyim, eləcə də telekonzasiyalarda qazilərin müalicə olunub vətənə salamat qayıtması, ay nə bilim, qazilərə protest taxırlar, şəhid analarına diqqət, qayğı, bunlar hamısı qəsdən eləyirlər. Ona görə eləyirlər ki, yeni İlham Əliyev yenə müharibə oyunu başladacaq və bunlar bununla göstərməyə çalışır ki, baxın, bu hakimiyyət vətən uğrunda canını fəda vermişlərə, özünü qazi eləmişlərə, eləcə də şəhid ailələrinə diqqət və qayğı göstərir. Və buradan açıq şəkildə deyirəm, Azərbaycan xalqı, Azərbaycan valideyni, Azərbaycan gənci, bax, bunlar hamısı yalandı. Ən azından o özünü intihar eləyən qazilər mi deyim, polis tərəfindən döyülən qazilər mi deyim, şəhid analar mı deyim, onları gözünün önünə al. Müharibə başlayacağı təqdirdə, 12 başlayacaq, bu %100-dür. İlham Əliyev buna artıq çox güclü hazırlıq işləri görür. Gedib vankomatların qabağını doldurmayın ki, mənə silah verin. Gedin azadlıq meydanını doldurun, deyin, müharibə istəmirik. İnanın, bugün erməni xalqı müharibə istəmir, döyüşmək istəmir. İlham Əliyev nə qədər bu hakimiyyətin başındadır, bunu bilin. Boş-boşuna qanlar axacaq, qan töküləcək ancaq. Ortada da heç bir Qarabağ filan alınmayacaq. İlham Əliyev yenə böyük bir müharibə oyununu hazırlaşır və qazilərin o camaatın gözünə soxma mərasimi də məhz bununla əlaqədardır. Gedin, o atasız qalan, analar gözü yaşlı qalıb, balaca körpə uşaqlar atasız qalıb şəhid oldular. İllərlə uşaq üzünə həsrət qalan gənclərimiz uşağını görmədən bu dünyadan köçdü. Onları gözlərinizin önünə gətirin. Əziz Azərbaycan gənci, bugünkü o şikayət eləyən, özünü intihar eləyən, o qaziləri gözünün önünüzə gətirin. Hamısı yalandır. Bu bir, belə deyim də, bir təbliğat işidir ki, baxın, hakimiyyət göyə qaziyə diqqət göstərir. Xeyr, düşünün ki, bir itə ayda 320 manat verir, ikinci, üçüncü qrup 50 ayda 200 manat verirsə, heç bir müharibəyə getməyin. Elə dəyər, hörmət buradan başlayır. Əziz gənclər, sizlərə səslənirəm. Getməyin. İlham Əliyev hakimiyyətdə olduğu müddətdə heç bir döyüşə girməyin. Əziz hərbiçilər, illərlə yetişdirilən xüsusi təyinatlarımızı məhz xəyanət nəticəsində öldürdülər, şəhid elədilər. Ona görə diqqətli olmalıyıq. Hansısa bir döyüş əməliyyatı başlayacağı təqdirdə dərhal meydanlara İlham Əliyevin istefasını tələb etməli və müharibəni durdurmağı tələb edirik. Çünki İlham Əliyevin başının üstündə duran Putindir. Ona göstəriş verən, bu müharibə knopkasını bastıran məhz Putindir. Heç bir müharibədə iştirak eləmək olmaz. Erməni xalqı istəmir. Biz də istəmirik, qardaş. İstəmirik. İlham Əliyev olduğu müddətdə müharibə falan istəmirik.